Şəhərdə kilometrlərcə uzanan böyük tıxacların olduğu Atatürk prospektindəki nəqliyyat yükünü azca da olsa yüngülləşdirəcək yeni yol yaxın günlərdə sürücülərin ixtiyarına veriləcək. Bu yol sayəsində Ziya Bünyadov prospekti ilə hərəkətdə olan nəqliyyat vasitələri artıq Atatürk prospektinə daxil olmadan birbaşa öz yollarına davam edəcəklər. Qeyd edək ki, hal-hazırda sürücülər Atatürk prospekti istiqamətindən sağa dönüb, daha sonra parkın ortası ilə sola dönərək Ziya Bünyadov prospekti istiqamətində gedirlər. Hal-hazırda dönmə əməliyyatını bir çox sürücülər gərəksiz hesab edir. Yeni yolda hərəkət hər iki tərəfə quraşdırılmış işıqforlar vasitəsilə tənzimlənəcək. Bundan əlavə yeni yolda piyada zolaqları da çəkilib. Ərazidə çəkilişimiz zamanı işıqforun kabellərini açıq formada, nəzarətsiz şəkildə qoyulduğunun da şahidi olduq. Ərazidə təmir aparan məsul şəxsləri nə qədər axtarsaq da qarşımıza çıxmadı. Dəyərli izləyicilərimiz, fikirlərinizi bildirin. Yeni yolun quruluşunu bəyənirsinizmi? Siz olsaydınız, hansı əlavələr etmək istərdiniz? Şərhlərinizi gözləyirik.